Klasik Halk Cəbhəsi Partiyası Leyla Yunusun həbsini qətiyyətlə pisləyir və Azərbaycan hökumətindən onun qeydsiz, şərtsiz azad olunmasını tələb edir. Sülh və Demokratiya İnstitutunun direktoru kimi Leyla Yunusun həbsi hər birimiz üçün çox utanverici bir haldır və hesab edirəm ki, Azərbaycan hakimiyyəti və onun bu həbsini hazırlayanlar nə etdiklərinin fərqində deyillər. Bütün bu məsələlər hamısı Azərbaycanın əleyhinə olan məsələdir. Azərbaycan hökuməti bununla bir daha sübut edir ki, o sülh və demokratiyanın düşmənidir. Və Leyla Yunusun həbsi əslində Azərbaycanda haqq və hüquq uğrunda mübarizə aparanların taleyinin Azərbaycan hakimiyyəti tərəfindən təhlükədə olduğunun göstəricisidir. Həm də Azərbaycan xalqına bir mesajdır ki, sanki, məsələn, bu cür dünyada tanınmış insan, deyək ki, Fransanın məşhur ordeninin daşıyıcısı və bunu alan 5 insandan biri, Azərbaycandakı 5-6 nəfərdən birisi, əslində isə 2 nəfərdən biri. Və deməli, dünyada tanınmış adam və insan haqlarını Azərbaycanda müdafiə edən özünü belə mən həbs eləyə bilirəm. Bu deməkdir və əslində həm də Azərbaycanda haqqa və hüquqa qarşı meydan oxumalıdır. Və çox təəssüflər olsun ki, bu belədir. Və hesab edirik ki, bütün bunların hamısı həm də bir qısqanclıqdan, bir qanunsuzluqdan, Azərbaycanda hüquq və haqqın tanınmamağından irəli gələn bir məsələdir. Və təəssüflər olsun ki, bu hal Azərbaycanda daimi davam edir. Və bu münəcəri Azərbaycan hökuməti göstərmək istəyirsə və insanlarını qorxutmaq istəyirsə, sizin siyasi məhbusların, vicdan məhbuslarının və ümumiyyətlə günahsız həbs olunanların hüquqlarını qoruyanları belə mən həbs edə bilirəm və dünyada bütün baş verənlər bu hakimiyyətin keyfinə də deyil. Bu çox yanlış bir yoldur və bunun qiymətləndirilməsində isə maraqlı nədir? Adam istər-istəməz bu işin adını tapa bilmir. Nə üçün belə olmalıdır və niyə belə olmalıdır? Ağıl bu məsələni mühakimə edə bilmir. Məntiq yoxdur bu işlərdə və təəssüflər olsun ki, Azərbaycanda illərdir bu hal davam edir. Bu məsələ Leyla Yunusun həbsi Azərbaycan hökumətinin əleyhinədir, Azərbaycanın əleyhinədir, Leyla Yunusun əleyhinə deyil. Və Leyla Yunusun hüquqlarının müdafiəsini təşkil eləmək lazımdır. Biz bununla məşğul oluruq, cəmiyyət olaraq budur. Amma əslində isə Leyla Yunus bütün bu məsələlərdə Azərbaycanda insan haqlarının vəziyyətinin göstəricisində və barometrində çevrilir. Təbii ki, ortada mövqələr də var. Azərbaycan hakimiyyətinin məsələlərə münasibəti də var. Və bir tərəfdən də bu cinayət, deyək ki, o işinin başlanması, o deyək onun həbs qəti imkan tədbirinin seçilməsi, müxtəlif maddələrin onun üçün, deyək ki, onun həbsinə əsas gətirilərək göstərilməsi əslində bu işi hazırlayanların özlərinin də bir məqsəd yönlü hazırladılarından xəbər verir. Məqsəd yönlü nədir? Burada yəni, geniş tərkibli və davamlı heç bir cinayət tərkibli iş yoxdur. Bu məqsəd yönlü şəkildə göstərilən də budur ki, yəni bu işin bu tövbətə onun həbs olunmasının özündə heç bir əməlində cinayət tərkibi yoxdur və bunu hər kəs də görə bilir. Və Azərbaycana da beynəlxalq təşkilatlarının, beynəlxalq təsisatlarının, diplomatik korpusların, dünya dövlətlərinin və deyək ki, Azərbaycana bu məsələ ilə və digər məsələlərlə bağlı baxışlarının, mövqələrinin ortada olması nə qədər çox olursa olsun, Azərbaycan hakimiyyəti bütün bunların heç birisinə heç zaman əhəmiyyət vermir və təəssüf olsun ki, əhəmiyyət vermir. Leyla Yunusu da deyək ki, dövlətə, xəyanətdə və s. iddiam edirlər, deyirlər. Belə sözlərdir, maddələrlə dəqiq tanış deyiləm, amma bunu yazılarda və s. oxuyuram. Azərbaycanda bugün Azərbaycan hakimiyyətini təmsil edənlərin %99% dövlət məfhumunun, dövlət əhəmiyyəti, dövlətin özünün, deyək ki, idarəçiliyin və s. əlifbasını belə bilmirlər. Dövlətçilik nədir, dövlət nədir, onu bilmirlər. Bunu bilməyən adamların bugün belə ittihamlardan çıxış eləməsi gülüncdür. Azərbaycan hakimiyyəti dünyanın tövsiyəsini nəzərə almır, bizim tövsiyəmizi nəzərə alacaqmı? Bu hakimiyyətin bütün işi, xüsusilə də bu sahədə, insan haqları sahəsində işlərin hamısı əhval-ruhiyyə ilə qurulan bir məsələdir. Yəni, kefləri belə istəyir, belə deyirlər.